vuracaq və ondan sonra da evə buraxılacaq. Nəsə yaxınlaşdıq qan köçürməyə orada. Oranda həkimlər üzə hər şey deyəndilər, çox sağ olsunlar. Astroza özünə dedilər ki, "Bəs siz yəni xərçəngsiz." Şunu elə bir həyatım durdu. Hər şey gözümün qabağına gəldi, belə bir film kimi. Dedim, yaxşı olardı inşallah. Yəni, heç nə deyə bilmirəm. Artıq 3 aydır xəstəxanada yatdı. Müalicələr davam elədi. Yenə də müalicəsi davam olunmalıdır. Xanımımız təşəkkür edirəm. Efir vasitəsilə Heydər Əliyev fonduna yəni, üzərinə götürdülər. Müalicəsini davam elətdirdilər. O bilir ki, onu çox sevirəm. Allah onu üstümüzdə də hiss edir. Ay buradan kim geldi? Ay şirindi bu balaca. Kimdi bu? Kurban olarım. Ne keşif balalardı bala. Hoş gelmişsin. Gel maç edelim seni. Şirinim. Gel görün ben kocama gel. Yok atasını istiyor. Adın neydi sen de görüm. Fatime. Fatime. Atanı çok istersen mamanı çok istersen. İkisini de. İkisini de çok istersen. Ama daha çok kimi istersen? İkisini de. İkisini de istersen. Ali hiç diye dansa bilmir yakin. Yok. Ali kucağına gelen kimi hissedim ki atası için çok darxım. İndi mene de görüm. Atanın çektiği kliplere bakırsan. Hatta özü de çekilir. Özü de çekilir. Ha. Hansı klipte? Klip yok reklamda çekilir. Reklamda çekilir. İki tane reklamda çekilir artık. Ali de çekilir. İndi bax, mən soruşmaq istəyirəm səndən, bax, gözəl balamla. Atanı nəyə görə çox istəyirsən? Canım. Utanma. Ay, şirin, de görüm. Yes, utanır. Yo, de, mən bilirəm, bayaqlar hamıya deyib, ona görə mən də soruşam. Niyə çox istəyirsən, de? Yaşıyor. Deyib ki, Şahin Bey deyib ki, mənim atam dünyada ən yaraşıqlıdır. Fatime, niyə ağlayırsan? Canım. Əli, necəsən? Hə? Neçə yaşın var? Neçə yaşın var, de göstər, görək. Göstər. Baxın, göstər, neçə yaşın var? Göstər. Göstər, göstər. Utancaq uşaqlar. Atasını oxşuyor. Maşallah, Allah korusun. Amin, Bey, Allah bütün balaları korusun. Allah bütün balaları korusun. Doğrudan da hayat yoldaşınız çok güzel sözler dedi sizden. Allah her zaman mehriban eylesin. Fatime bu illeri birinci sinife getdi. Birinci sinife gedir. En çok bu hastalıkta... Aha, buyur, gel, mən yanıma gel. Aha. Bu müalicədə, müalicə dövründə xəstəlikdə mənə yandıra bir şey oldu ki, aha, mən çox hazırlaşırdım ki, birinci sinifə yola salın, birinci bir sentyabrda onun yanında olun, məktəb gedəm. Gedə bilmədiniz. Gedə bilmədim. Ay can, nə istəyirsən Əli? Hə, amma inşallah Şahin Bey, sizin Fatimə qızınız insta qəbul olanda yanında olarsınız, gedərsiniz. İnşallah. Hara getdi bizim balamız? Gəl Əlişko, gəl mənim şirinim. İnşallah hər şey yaxşı olacaq. Fatimə, hər zaman atanı çox sev. Atana fəxr elə, çünki çox istedadlı bir rejissordur. İnşallah sən də çəkil. İndi mən də görə qismət olacaq. Şahin bəy məni də çəkəcək yəqin ki. Mütləq. Mütləq. Şahin bəy, artıq verilişimizin sonuna gəlib çatdıq. Bax, nə istəyirsiniz deməli? Fikriniz, ürəyinizdə olan sözləriniz, buyurun. Çünki bugün bütün Azərbaycan xalqı sizə baxır. Mən ən birinci, onu demək istəyirəm, Allahıma şükürlər eləmək istəyirəm, ən birinci. Yəni ki, gördüyünüz kimi iki evladım var və biri qızdır, biri oğlandır. Hər iki evladının anadan olma sevincini yaşamışam. Yəni həyatımda müəyyən şeyləri demək istəmirəm, çox şey görmüşəm, amma görmüşəm kifayət qədər. Və buna görə Allahıma şükürlər eləyirəm. İkinci, mənə dəstək olan bütün insanlara təşəkkürümü bildirmək istəyirəm. Sosial şəbəkədə bütün insanlar ki, o insanlar ki, hansı ki bu devirdə mənə böyük, möhkəm dayaq oldular, öz SMS-ləri ilə, arzuları ilə, duaları ilə, tanımadığım insanlar,
İnandırım sizi tanımadığım insanlar o kadar... o kadar mene desteği oldular, o kadar mene kömek oldular, menevi desteği oldular. Onlara teşekkürümü bildirmek istiyorum. Öz halkımıza, çünkü bizim halkımız güzel bir halkımız var, hakikaten. Ve güzel fertleri var, güzel numayendeleri var ki, insanı tanımadan o kadar güzel sözler inanın ki mene yazmışlar. Yani ki, ben hatta çatdırmırdım, oxumağa belə çatdırmırdım. Dərin teşekkürümü bildirmek istiyorum sizin efir vasitəsilə. Ve Heydər Əliyev Fonduna, birinci xanımıza, Mehriban xanım Əliyeva öz təşəkkürümü bildirmek istəyirəm ki, öz köməyini mənim üstümdən əsirgəmədi və böyük bizə dəstək oldu, ailəmizə dəstək oldu. Sizə təşəkkürümü bildirmek istəyirəm. Bütün heyətinizə, operatorlara, işıqçılara, prodüserlara, redaktor, rejissor hansının kisəsini eşidirik, səs rejissorlarına. Təşəkkür edirəm ki, mənə dəvət elədi Zümrüt xanım, sizə təşəkkür edirəm. Çok sağ olun. Siz sağ olun. Allah sizi korusun. Allah sizi ballarınızı çok görmesin. Onlar en güzel günlerini görmeye kısmet eylesin. İnşallah tezlikle kimyaları bitirirsiniz. Ondan sonra da işe başlayırıq. Yeni geçen işler olar. Onların təqdimatını eləyərik. Ve her şey hayatınızda yaxşı olsun şair. Çok sağ olun. Çok minnettarım geldiğinize göre. Bu güzel notlarla her zaman olduğu kimi. Bugün biraz qəhərləndik ama hayatta her bir şey olur. Birimizi qoruyaq, birimizi sevək, birimizi yaxın olaq. Yəni, heç bir zaman unutmayaq ki, bu mənim başıma gəlməyə bilər. Yəni, bir də Zümrüt xanım icazə versək, son sözümü demək istəyirəm. Efiriz vasitəsilə. Bu xəstəliyə duçar olan insanlar və tam ki, ola bilər ki, bu xəstəliyi təzəlikcə bilən insanlar ki, özlərində var. Düz bıyaqları dedim, amma bir də demək istəyirəm ki, hal-hazırda iki nəfəri görürlər. Məni və sizi. Bəli. Maksimum çalışmaq lazımdır ki, insanlar axtarsın nəyə bağlanmalıdırlar bu həyatda. Onlara görə yaşamalıdırlar. Onlara, o hətta hərdən elə olur ki, sən deyirsən ki, yox, mən yaşayacağım ki, o insan sevinməsin ki, bəli, mən yaşamadım, bəli, mən burada sındım. Hərdən hələ də fikir olur, amma ən çox yaxşı sevdikli olur ki, müsbət bir şeylərlə notlara köklənsinlər insanlar. Müsbət notlarla öz ürəklərini doldursunlar. Çünki yaxşılıq yaxşılıq gətirir. Və müsbət fikirlər müsbət insanın həyatına hallar gətirir ki, insanın həyatında müsbət bir hallar baş verir. Ona görə də mən bu insanlara demək istəyirəm ki, iradəli olsunlar, Allaha bağlı olsunlar, çoxlu dua eləsinlər. Bəli, bağlandığınız doğrudan həyatı bağlayan bu gözə bağlardı, Allah qorusun. Bu gözəl notlardan sağollaşırıq əziz tamaşaçılarımız. İnşallah yenidən görüşmək ümidi ilə. Sağ olun.